Kamera canavlar, akşamınız xeyir olsun, hər birinizi xoş gördük. Məni bu maraqlı məkanda görməyə heç təəccüblənməyin. Bilirəm ki, çoxlarınız, minlərlə insanlar hal-hazırda gözləyirdilər ki, biz nə vaxt gələcəyik və siz bu yazını görəcəksiniz. KitKat varsa, deməli maşın var. Çünki bugün biz bir bəxtəvəri müəyyən eləcəyik. Amma bu bəxtəvərə keçməmişdən əvvəl mən sizə qısa da olsa məlumat vermək istəyirəm. Demək, 50 gün ərzində noyabrın 1-dən dekabrın 24-ünə dək siz istənilən KitKat məhsulunu alıb, bax gördüyünüz bu KitKat məhsulunu alıb, onun üz qabığı ilə bir anketi doldurub xüsusi qutulara atarkən siz həmən bu lotereyanın iştirakçısına çevrilirdiniz. Nə etmək lazım idi? Sadəcə olaraq adınızı, familiyanızı yazırdınız və qutuya atırdınız. Həmən bu şəxslərdən, yəni iştirakçılardan 50 nəfəri artıq müəyyən oldu. Həmən bu 50 nəfər bu 50 gün ərzində 50 mobil telefon qazanırlar, Nokia telefonları. Onlar artıq öz hədiyyələrinə çatıblar, öz telefonlarını istifadə edirlər və vaxt gəldi çatdı, məhz bugün biz bir bəxtəvəri müəyyən eləməliyik. Bu bəxtəvər isə nə az nə çox. Gördüyünüz bu gözəl avtomaşının sahibi olacaq. Hyundai i20. Həmən bu bəxtəvəri müəyyən eləmək üçün biz bugün burada yığışmışıq. Biz, mən kimi nəzərə tuturam? Əlbəttə ki, bizim bu lotereyamızın şəffaf keçməsi üçün bizim münsiflər heyətimiz də var. Ona görə sizin icazənizlə mən onları sizə təqdim eləmək istəyirəm. İradə xanım Zeynalova, Əhmədov Vüqar, Əliyev Kərim, Lavrenov Sergey və Şükürov Nazim. Həmən gördüyünüz bu şəxslər indi görəcəklər ki, kimdir bizim bu avtomobilimizin sahibi. Əlbəttə ki, KitKat'ın köməyi ilə. Ona görə uzun uzadı danışmayacağım. Sadəcə olaraq sizə deyirəm ki, bax gördüyünüz bu Lotatronun içində minlərlə insanın anketlərindən kuponları var. Həmən bu kuponların arasından biz bir bəxtəvəri seçirik. Əlbəttə ki, müsiflər heyətimiz buna nəzarət edəcəklər və sizin icazənizlə mən artıq başlayardım bu Lotatronun içindəki kuponları qarışdırmağa. Çünki biz istəyirik ki, həmən bu avtomobilimizin sahibi müəyyən olsun tez bir zamanda. Ona görə başlayalım. Qarışdırırıq, müsiflər heyəti baxır. Burada ola bilər ki, elə bir adamın adı çıxsın, heç o indi televizorada baxmır. Mütləq həmən o şəxslə sabahları zəngləşəcəklər, gəlib həmən o şəxs öz avtomobilini götürəcək. Qarışdırmaq biraz çətindir. Kuponlarımız çoxdur, amma hər halda üzümü çövürəm. Bax, bu mənim əlim. Üzümü çövürdü. Müsiflərə yetim baxıram. Və bax buradadır. Kupon buradadır. Həmən bu Hyundai i20 avtomobilinin sahibi adı bu kuponda yazılıb. Xatırladıram ki, bu avtomobili KitKat'ın köməkliyi ilə, yəni KitKat'ın lotereyasında iştirak edən insan qazanacaq. Heç adını oxumuram, bilmirəm, düz tutmuşamsa deyin, mən bunu dəyişim. Düzdür? Nasıl bunu? Aha. Mən artıq bilirəm. Kimdir bu? Anketin nömrəsi 07-6-2-8-8 07-6-2-8-8 və qalibin adı Pəranə xanımdır. Soyadını təəssüf ki, Tərlanova Təranə. Tərlanova Təranə. Həmən bu anketi, daha doğrusu bu kuponu mən verirəm, müsiflər heyətimiz də baxsın, qeyd eləsin ki, düzdür mü, hər şey qaydasındadır, hər şey normaldır və həmən bu Tərlanova Təranə gəlib öz avtomobilini götürə biləcək. Ona görə biz indi xahiş edəcəyik müsiflər heyəti xüsusi kağızları doldursunlar və öz imzaları təsdiqləsinlər ki, hər şey şəffaf keçdi, burada heç kəsin tərəfi saxlamadı. Gördüyünüz kimi mənim heç xəbərim yox idi. Birinci, siz tamaşaçılar gördünüz. Mən bir daha tamaşaçılarınızı xatırlatmaq istəyirəm ki, bu möhtəşəm avtomobilin sahibi məhz KitKat'ın köməkliyi ilə, KitKat'ın kampaniyasında iştirak edən şəxs qazandı. Bir daha alqışlayaq, təbrik edək Təranə xanım, Tərlanovanı. Telefon nömrəsi də var burada, onu səsləndirməyəcəm. Bizim əməkdaşlar zəng eləyəcəklər, əlaqə saxlayacaqlar. Həmən bu Təranə xanımı gəlib öz avtomobilini götürəcək. Mən isə fürsətdən istifadə edib bir daha yeni ilinizi təbrik eləmək istəyirəm. Bütün Azərbaycanlıların həmrəli gününü təbrik eləmək istəyirəm və demək istəyirəm ki, KitKat varsa həm fasilə var, həm avtomobil var.
kitkat varsa bayram da var.